Ούρπλε! Ya şimdi başın katma. Şimdi başın katma. Duman olmalıyam, kən olmalıyam. Dumanlı qarda, çişində yağda. Duman olmalıyam, kən olmalıyam. Kən olmalıyam. Bir də yaxşı deyib sən deyir. Şir. Bəli, bu çox təbəli. Sağ ol. Bəli, bu çox təbəli. Aşağıda təşir necə? Su da var, kompot da var. Aşağı. Sən biraz fasilə elə. Çayda çıxır. Çayda deyir. Sonra çay yeyərsən. Daha çaydan su içsin. Aşağıdan.